Naxçıvan Muxtar Respublikasında idmanın bütün sahələrinin inkişafı və təşəkkül tapması uşaq yeniyetmə və gənclərin bu sahə axını daha da sürətləndirib. İndi onlar bir sıra idman növləri üzrə məşqlərdə iştirak edir, keçirilən yarışlarda böyük uğurlara imza atırlar. Yaradılan şərait, göstərilən diqqət və qayğı nəticəsində hazırda Muxtar Respublikada bütün yaş qrupları üzrə idmanla məşğul olan yeniyetmə və gənclərin sayı gündən-günə artmaqdadır. Mötəbər yarışlarda qələbələr qazanan, dünyanın nüfuzlu idman arenalarında Azərbaycan bayrağının qaldırılmasına, himnimizin səsləndirilməsinə nail olan idmançılar böyük qayğı və diqqətlə əhatə olunurlar. Bugün idman dövlət tərəfindən ən çox qayğı ilə əhatə olunan sahələrdəndir. Göstərilən diqqətin nəticəsidir ki, idmançılar cəmiyyətin sayılıb seçilən üzvlərinə çevriliblər. Bu cür şəraitdən ilhamlanan Naxçıvan idmançıları nəinki ölkəmizdə, hətta xaricdə keçirilən beynəlxalq turnirlərdə də öz bacarıqlarını və əldə etdikləri nailiyyətləri ilə digər ölkənin idmançılarından seçilirlər. Biz isə verilişimizin ənənəsinə sadiq qalaraq bu sahədə uğur qazanan idmançılarla həmsöhbət olub, onların idman karyerasını siz tamaşaçılara təqdim edirik. Bu dəfəki buraxılışımızın qəhrəmanı isə Güləş İdman Məktəbinin yetirməsi Namiq Əlizadə oldu. Uşaqlıqdan döyüş növləri ilə məşğul olan Namiq bir sıra yarışlarda turnirlərdə mübarizə aparıb. Mən Azərdə Namiq Müşüqoğlu. Artıq 8 ildir ki, sərbəst güləş idman növü ilə məşğulam. Bu sahədə bir çox nailiyyətlər əldə eləmişəm və hal-hazırda da Uşaq Gənc İdman Məktəbində məşq edirəm. Mən balacaydım, hələ bilmirdim ki, idman necə bir şeydir. 7 yaşımda atam məni gətirdi bura zala məşq etmək üçün. Faiq İskəndarovun güləş məşqinə gətirdi və oturdum, mən uşaqlara baxdım. Və elə uşaqlar məşq eləyirsə, məndə daha çox həvəs yarandı və birinci dəfə gətirəndə çox həyəcanlı idim, amma baxdım ki, onların məşqinə həyəcan lazım deyildi, yəni rahat işləmək lazım. Dedim ki, onlarda olursa, məndə də inşallah yaxşı olar və belə başladı həvəs. Güləş bizim qədim idman növlərindən sayılır. Güləşin iki növü var, sərbəst güləş və klassik güləş. Sərbəst güləşdə bütün bədəndən istifadə olunur, amma klassik güləşdə təkcə qollardan. Və mən gördüm ki, sərbəst güləş mənim üçün daha əlverişlidir. İki rəqib güləş döşəyinin üstündə güləşirlər və kim çox xal aldı, qalib gəlir. Burada iki cür güləşirlər, parter vəziyyəti bir de ayaq üstündə. Ayaq üstündə bir çox fəndlər var ki, daha çox xal verir. O fəndləri düzgün icra etdikdə daha çox xalın olur. Parter vəziyyətində isə nakat və bəzi fəndlər var ki, o fəndləri elədikdə xalın çoxalır. Mənim üstündə bir çox müəllimlərin əməyi olubdur və onlardan Faiq İskəndarov öz məşqçim və Faiq Hacıyev müəllim, Hikmət müəllim, bunlarda bir çox sıralama ola bilər. Onların hamısının mənim üstündə əziyyəti var. Onların əməyinə görə də mən bugünkü gündə qələbə qazanıram. Məqsədlərinə çatmaq üçün dayanmadan məşq edən, bunun bəhrəsini dəfələrlə görən və ölkənin sağlam gələcəyinə nümunə ola biləcək güləşçi Namiq Əlizadə yeniyetmə olsa da yetərincə təcrübəli idmançıdır. Yüksək uğurlar qazanmaq idmançıdan yüksək peşəkarlıq tələb edir. Yarışlarda çıxış etmək üçün gözəl texnika malik olmalı, fəndləri yaxşı bilməlisən. Məhz buna görə də yeniyetmə idmançı daim öz üzərində çalışır. Bir çox diplom və medallarla mükafatlandırılan Namiq istər ölkə daxili, istərsə də xarici turnirdə iştirak edərək vətənə qələbə ilə qayıdıb. O qızıl, gümüş və müxtəlif əyarlı medalların sahibidir. Mən bir çox məşqlər etdikdən sonra müəllimlə qərara gəldim ki, ilk yarışıma çıxım. İlk yarışımı Naxçıvan şəhərində keçən şəhər birinciliyi oldu. Bu yarışda mən birinci rəqimi məğlub etdim, ikinci rəqimi isə məğlub oldum. Çünki rəqim məndən həm güclü idi, həm də ki, mənim fizikim yox idi, təcrübəm yox idi. Və üçüncü yer, ondan sonra rəqimi məğlub etdim, üçüncü yerə layiq görüldüm. Burada mən həvəsdən düşmədim, daha da çox həvəsləndim ki, o rəqimə qalib gəlməyə və daha da çox həvəsləndim, daha da çox məşq etdim ki, qabaqdakı yarışlara hazırlanmağa. Ondan sonra daha da bir çox yarışlara qatıldım və bir çox nailiyyətlər əldə etdim, birinci yer, ikinci yer və buradakı rəqiblərim mənə asanlıq gəldi. Artıq mən Bakıda keçirilən yarışlara qatılmağa qərar verdim və ilk yarışım 2021-ci ildə Şahan Olimpiya İdman Kompleksində keçirilirdi. O yarışıma getdim, 200-dən çox güləşçi var idi, mən çox həyəcanlı idim ilk yarışım və Bakıda. Orada mən yarışda
Birinci rəqim Gəncəli idi. Ona mən 2-0 hesabı ilə məğlub etdim. İkinci güləşdiyim isə Bakılı idi. Orada həm də Şahan Olimpiya Edmon kompleksində məşq edir və mən fikirləşirdim ki, onun üçün daha asan olar. Orada mən rəqimlə nə qədər yaxşı güləşsəm də, rəqib məni 4-0 hesabı ilə məğlub etdi və mən 3-cü yerə layiq görüldüm və diplom medallarla təltif oldum. Mən 2021-ci ildə ilk beynəlxalq yarışıma İran İslam Respublikasında qatıldım. Və orada rəqiblərim İranlı idi və çox güclü idilər. İranda da güləşə çox üstünlük verdilər və orada mən həyəcanıma qalib gəldim və ilk rəqibim İranlı idi. Onunla 8-6 hesabına məğlub olurdum. Axıra son saniyələr qaldı. Mən İranlı rəqibimə Təşkol Bedrofəndi ilə 4 xal aldım və 18 hesabına məğlub etdim. İkincisində rəqibim İranlı idi. Polda şəhərində keçirilən yarışda. Mən orada rəqibimi 4-2 hesabı ilə məğlub etdim. Sonda da diplomlarla, medallarla təltif oldum. Sonra qayıtdım Naxçıvana və Naxçıvan şəhər açıq birinciliyində bir çox yarışlarımız oldu və o yerlərdə də birinci yerə layiq görüldüm. Güləş Azərbaycan idmanında vacib yerlərdən birini tutur. Bunun əsas səbəbi isə güləş idman növünə ölkədə kütləvi marağın olması və idmançılarımızın qazandığı böyük uğurlardır. Güləş digər idman sahələrinə görə gənclərin inkişaf etməsində çox təsirli olduğu təsdiqlənib. İdmançıda sürət, qüvvət, elastiklilik, dayanıqlılıq və eyni zamanda cəsarət, təvəzzökarlıq, özünə inam kimi insani xüsusiyyətləri inkişaf etdirir. Güləş faydalarına görə digər idman növlərindən çox fərqlənir. Belə ki, idmanda idmançıdan ən çox güc tələb edən növ güləşdir. Çünki bu növlə məşğul olarkən insan bədənində olan əzələlər işlək vəziyyətdə olur. Güləş eyni zamanda insanı düşünməyə vadar edir. Bu növlə məşğul olarkən idmançı fiziki güclə yanaşı ağlını da işlətməlidir. Hansı fəndə qarşılıq verməyi və rəqibinin zəif tərəfini sezməlidir. Bununla yanaşı güləşlə məşğul olan idmançıların intuisiyası daha güclü olur. Onlar rəqibin hansı fənddən istifadə edəcəyini öncədən duyurlar. İdmançılarımız istər güləş idman növündə, istərsə də digər idman növlərində özlərini bacarıqlı idmançı kimi göstərirlər. Bu gənc idmançılardan biri də Namiqdir. Namiqin ilk dəfə Naxçıvan şəhər Uşaq Sənətlər İdman Məktəbinə sərbəst güləş üzrə bölməsinə yazılmağı mənim gözümün qarşısındadır. Çox balaca, səlimsiz bir uşaq idi. Ancaq digər uşaqlardan Namiqin fərqi başqa cür idi. Həm istedadına görə, həm verilən tapşırıqları yerinə yetirdiyinə görə Namiq güləş idman növündə demək olar ki, irəli gedirdi. İlk dəfə onun yarışı 23 kiloqramda Naxçıvan şəhər Uşaq Sənətlər İdman Məktəbinin birinciliyində 20 kiloqramda Əlizadə Namiq döşə üzərinə çıxdı və birinci yerə layiq görüldü. Bu, onun idman həyatında başlanğıc dövrü idi. Artıq keç-gedə o demək Namiq bütün məşqlərə səylə yanaşır. Məşqçi müəllimlərin verdiyi tapşırıqları yerinə yetirir. Həm ümumi fiziki cəhətdən, həm xüsusi fiziki hazırlığı cəhətdən, həm psixoloji hazırlıq cəhətdən Namiq demək olar ki, tam yetişir, puxtələşirdi. Artıq Namiq Naxçıvan şəhərində və Muxtar Respublikada kiçik yaşlı yeniyetmələr arasında öz sözünü deməyə başladı. Müəyyən yerlərə layiq görüldü, ayrı-ayrı əyyarlı olan medallara layiq görüldü. Namiq perspektivli idmançıdır və biz hal-hazırda məşqçi heyəti çalışırıq ki, onun üzərində və digər idmançılarımız var ki, onların üzərində çalışırıq, deyək ki, işləyirik. Məşq proseslərini həyata keçiririk ki, Muxtar Respublikamıza medallarla qayıtsınlar.
Həftənin 2, 4, 6, 14.00-dan 16.00-a qədər bizim məşqimiz olur. Uşaq kənd idman məktəbində Faik müəllimin rəhbərliyi altında. Və burada Faik müəllim bizə fəndlər göstərir və biz də o fəndləri yerinə yetirməyə çalışırıq. Hər kəsin öz, hər cürəkçinin öz fəndi olduğu kimi mənim də öz fəndim var. Dəyirman fəndini mən daha çox sevirəm. Biz məşqlərimizdə məşqimiz bitdikdən sonra fizikiyə daha çox önəm veririk və turnik, ipə çıxmaq və qantellərlə məşq etmək, bunların üstündə daha çox çalışırıq ki, bizim fizikimiz artsın. Həmçinin müəllimimiz bizə məşqdə dəyirman, bedro, cüt ayağa girmə, yandan ayağa girmə, düzün ayağa girmə və bir çox fəndləri göstərir. Biz də onları düzgün eləməyə çalışırıq. Məşqdə ən önəmli fəndlərə diqqət yetirməkdir, fəndləri düzgün etməkdir. Fəndləri düzgün etmirsə, rəqib də əks fənd eləyib xalla bilər. Bizim məşqə yeni-yeni uşaqlar qatılır və onlar fəndləri yaxşı eləməyə çalışır və səhv eləsələr də biz onlara göstəririk ki, yəni düzgün eləmək lazımdır. Düzgün fəndi göstəririk və onları öyrədirik ki, daha çox Naxçıvanda daha çox nailiyyətlər əldə olunsun. Mənim fikrimcə güləşçi üçün ən önəmli şey özünə inamdır. Və özünə inandıqdan sonra qorxusuna və rəqiblərinə qalib gələ bilər. Keçdim bura. Qırsam da. Durdum ayağa. Dönmədi. Çiyin yuxarı. Dizlərin qabağını tutdum. Bildiyiniz kimi Naxçıvan Muxtar Respublikası Güləş Federasiyasının bir çox uğurlu idmançısı var. Bu idmançılardan biri də Namiq Əlizadədir. Namiqlə mənim tanışlığım 2014-cü ilə təsadüf eləyir. 2014-cü ilə Namiq balaca uşaq idi. Atası gətirdi, mənim məşqimə yazdırdı. Gəldiyi ilk günlərdən, belə deyim, məşq yoldaşlarından fərqlənirdi. Ona görə ki, Namiq istəkli idi. Namiq güləşmək istəyirdi. Namiq çempion olmaq istəyirdi. Və bu əzm də onu yaxşı idmançı olmaq yolunda daha bir addım atmağa vadar elədi. Mən demirəm, Namiq bugünkü gün çox istədiyimiz nəticəni əldə eləyib, amma bu yolda inamlı addımlarla irəliyir. Namiq əsasən aşağı slupda güləşir. Çox yaxşı ayağa girmələri var. Düz güləşmədə belə bir fənd var, düzünə ayağa girmə deyilir. O fəndi çox yaxşı icra eləyir və istənilən rəqibdən xal almağı bacarır. Namiq uşaqlarla zarafatçıldır, uşaqlara qaynayıb qarışandır, tez dost tapır öz yoldaşlarını, İranına getsək, istər Bakıya getsək, o getdiyi məşq yoldaşlarından həmişə ünsiyyət qurmağı bacarır və yaxşı ünsiyyət qurur, sözün yaxşı mənasında uşaqlara da dəstəkdir ki, hamını həvəsləndirir, belə güləşməliyik, elə güləşməliyik, narahat olmayın, biz güclüyük, həmişə bu üstün cəhətləri vardır. Namiqin fiziki gücü tam bunu deməyə əsas verir ki, güləşməyə yaxındır, əl verir güləşməyə. Namiqin bir dəqiqə biz məşqimizi qurmuşuq. Namiqin texniki taktikasının üstündə ki, bizi qarşıda 2023-cü ilin fevral ayında Bakı şəhərində Azərbaycan birinciliyi gözləyir. Yeni yetmələr arasında Namiq bu yarışda ilk debütünü edəcək, ilk dəfə çıxış eləyəcək böyük yarışda. Bu yarışa biz ciddi hazırlaşırıq. İnşallah fikirləşirəm ki, bu yarışda da Namiq texniki taktiki cəhətdən hazır olsa, medalsılar sırasına düşə biləcək. Mən də Namiqin şəxsi məşqçisi olaraq gələcək
yarışlarda Namiqə çox böyük uğurlar arzulayıram və inanıram ki, gələcəkdə bundan da böyük uğurlar qazanaraq Muxtar Respublikamızın idman nailiyyətlərini daha da artıracaq və o da nailiyyətli idmançılar sırasına qoşulacaqdır. Mən İlkar Alican Necati oğlu, Naxçıvan Güləş Federasiyasının güləşçisiyəm, bu zalda idman eləyirəm. Namiq mənim məşq yoldaşımdır, 7 ildir Namiqi tanıyıram. Namiq ilə biz hər məşq, demək olar ki, hər gün bir yerdə məşq eləmişik. Həm zalda, həm qıraqda dost olmuşuq. Bir yerdə yarışlara getmişik, İrana, Bakıya, nailiyyətlərimiz olubdur. Biz 2-4-6 Namiq ilə Faiq müəllimin məşqinə gəldik. Amma vaxt elə olduqca, bacardıqca Hikmət müəllimin də, digər müəllimlərin də məşqinə gəlir ki, biz elə özümüzü daha çox inkişaf elətdirək. Yarışlara hazırlaşanda hər gün gəlib məşq eləyirik. Bir yerdə gəlirik, krosa qaçırıq, fiziki məşqlər, turnik. Biz məşq zamanı bütün fəndləri bacarıq ki, işləyək. Çünki güləşəndə insan bilmir ona hansı fənd lazımdır. Güləşçiyə görə dəyişir. Ancaq Namiqin ən çox sevdiyi fənd dəyirmandır. Güləş, mən deyərəm, bütün idman növlərindən çətindir. Çünki güləşdə həm gücün olmalıdır, həm sürətin olmalıdır, həm də ki, ağlın çox dəqiq və tez işləməlidir. Çünki bir fəndi dəqiq işlətmədinsə, çox güman ki, sən məğlub olasın. Çünki saniyə içində, bir saniyə içində sən qalib də gələ bilərsən, məğlub da ola bilərsən. Faiq müəllim də bizi hər yarışdan qabaq, elə bir gör ki, havaq əzginik, keyfimiz yoxdur, həmişə bizlə söhbət eləyir. Psixoloji cəhətdən də bizi güclü tutur, həm fiziki, həm psixoloji. Çox yaxşı məşq keçir, hər gün biz bu zalda əziyyət çəkirik ki, nəticə göstərək. Mən gələcək karyerasında Namiqə uğurlar arzulayıram. Həm yaxşı dostdur, həm yaxşı məşq yoldaşıdır. Yaxşı ki, mən belə bir insanı tanımışam, ondan bir yerdə məşq eləmişəm. İkinci maddi model, informasiya modeli, maddi model globus, informasiya modeli xəttə. Məsələn, deyək ki, bir kürəsi maddi modelini globus kimi göstərə bilərik, bir də informasiya modeli olaraq da xərtanlə deyə bilərik. Babəşran Işıq Mahmud Kəntam Orta Məktəbinin 10-cu sinfində təhsil alan idmançımız dərslərindən də geri qalmır. O çalışır ki, müəllimlərinin ona verdiyi tapşırıqları dəqiq və vaxtında yerinə yetirsin. Əlizadə Namiqin mən 5-ci sinifdən sinif rəhbəri olmuşam və ona biologiya dərsini tədris eləmişəm. Əlizadə Namiq daimə hərəkətləri ilə, çevikliyi ilə, daimə diqqət mərkəzində olan şagirdlərimizdən biri olubdur. Yəni, onun o potensialını, o enerjini ilə görərək biz valideynlə xüsus söhbət elədik 5-ci sinifdə hələ olarkən və onu idmana yönətmişdik. Artıq o enerjini, o qabiliyyəti o artıq idmanda öz bəhrəsini verməyə başlayıbdır. Yəni artıq neçə illərdir Namiq bölgələrdə belə, ölkəmizdən kənarda belə yarışlarda, turnirlərdə, beynəlxalq turnirlərdə iştirak eləyir və qalibiyyətlər gətirir. Biologiya dərsində də Namiqi həmişə biologiya insan orqanizması, insan orqanizmasının quruluşu bunlara öyrətməyə, aşılamağa çalışmışıq ki, insan orqanizması ilə tanış olsun. Namiq öz sinifində, sinifdən kənar, digər sinif yoldaşları arasında da daima o idmanı təbliğ eləməyə bacaran şagirdlərimizdəndir və uşaqlar da ona Namiqdən örnək olaraq artıq bizdə dərsdən kənar məşğələlərdə idmana meyillilik çoxalıb. Uşaqlarımız çox gedir sırf güləşə, yəni Namiqin qalibiyyətləri medalları aşağıda asılıdır, yəni foyerdə, girişdə asılıdır. Əlizadə Namiq məktəbimizdə keçirilən test sınaq imtihanlarında fəal iştirak eləyir, yaxşı nəticələr göstərir.
məktəblər arası keçirilən turnirlərdə də iştirak eləyir. Oralarda da daima qələbələrlə, qalibiyyətlərlə geri dönmüşdü. Onunla yanaşı bir neçə şagirdimiz var ki, artıq Namiqlə rəqabət yaşayır ki, biz də Namiq kimi beynəlxalq turnirlərdə qalibiyyətlər gətirək, birinciliklər alaq. İnanıram ki, Namiq daima başımızı ucu eləyəcək. Həm məktəb olaraq bizim, həm ölkə olaraq Azərbaycanımızın bayrağını daima zirvələrdə dalğalandıracaqdır. Mən 2023-cü ildə fevral ayında keçiriləcək yarış gözləyir. Azərbaycan birinciliyi. Mən daha çox məşq edirəm ki, Azərbaycan birincisi olum. Hər kəsin öz planları olduğu kimi, mənim də öz planım var. Mən istəyirəm ki, ali məktəbə qəbul olum, oxuyum və məktəbi qurtardıqdan sonra Faiq müəllim kimi bir məşqçi müəllim olum. Tələbələrimə dərs keçim və onlara bir çox yarışlara hazırlayım. Beynəlxalq yarışlarda nəticə vermələri üçün əlimdən gələn edim. Namiq məşqlərdə də dəqiq və diqqətsildir. Məqsəd isə məşqdə tər töküb, çıxacağı yarışlarda böyük titullara sahib olmaqdır. Yəni, idmançı bu ali məqsədlərə çatmaq üçün dərk edir ki, əvvəlcə kiçik hədəfləri dəf etmək lazımdır. Bu, böyük səbir, iradə və dözümlülük tələb edir. Biz də Namiqə gələcək karyerasında yeni uğurlar arzu edirik.